yaxın günlərdə biz Azərbaycan Respublikasının dövlət müstəqilliyi möhkəmləndirilməsi istiqamətində yeni bir deməli istiqamətləri görəcəyik. Xüsusən də Azərbaycan, Türkiyə, Azərbaycan, Pakistan hərbi, siyasi, strateji əməkdaşlığının yeni variantları ortaya çıxacaq. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanalımızın efirində Şamo Emindir. Bugünkü qonağım isə Beynəlxalq Hüquq və Geosiyasiyyət üzrə Professor Əfsər Sadıqovdur. Əfsər müəllim, xoş gördük sizi. Təşəkkür edirəm, mən də sizi və izləyicilərimizi salamlayıram. Mən təşəkkür edirəm. Əfsər müəllim, bildiyiniz kimi son vaxtlar İran-Azərbaycan münasibətləri kəskin gərginləşib, İran din xadimlərinin Azərbaycana qarşı təhdidlərindən sonra artıq rəsmi dövlət nümayəndələri Azərbaycanı təhdid edən, itham edən bəyanatlar səsləndirirlər. Bilirsiniz ki, İranın Xarici İşlər Naziri Abdullahyan bir neçə gün öncə Azərbaycanda İsrailin mövqe qurduğunu bəyan etdi. Azərbaycanı əsasız olaraq itham etdi. Halbuki Azərbaycanda elə bir İsrailin mövqeləri yoxdur. O hətta Azərbaycanda terrorçuların da olduğunu bildirdi. Bundan sonra isə İranın ali dini lideri Xamneyi öz mövqeyini təhdidini səsləndirdi Azərbaycana qarşı. Azərbaycana yönəlik belə bir fikir səsləndirdi ki, öz təhlükəsizliklərini təmin edə bilməyənlər sillə yiyəcəklər. Təxminən bu səbkidə bir bəyanat idi. Bunun ardınca isə bilirsiniz ki, Azərbaycan Prezidenti artıq rəsmi şəkildə Cəbrayıldə İctimaiyyət nümayəndələri ilə görüşdə İran rəsmilərinə öz cavabını verdi. Prezident qeyd etdi ki, Azərbaycana qarşı bu əsassız ittihamlar cavabsız qalmayacaq. Prezidentin bu cavabı yetərlidir mi sizcə? Təşəkkür edirəm sualınıza görə. Doğrudan da mən hesab edirəm ki, Azərbaycan Respublikasının prezidentinin ifadə etdiyi mövqe çox ciddidir və bunun arxasında kifayət qədər ciddi əsaslar var və bu da bizə o qənaəti verir deməyə ki, yəni yaxın günlərdə biz Azərbaycan Respublikasının dövlət müstəqilliyi möhkəmləndirilməsi istiqamətində yeni bir deməli istiqamətləri görəcəyik. Xüsusən də Azərbaycan, Türkiyə, Azərbaycan, Pakistan hərbi, siyasi, strateji əməkdaşlığının yeni variantları ortaya çıxacaq. Ümumiyyətlə İranın belə bir istiqamətdə bəyanatlarla çıxış etməsi əlbəttə ki, yüksək dövlət xadimləri səviyyəsində bu məsuliyyətsizlikdir, bu siyasi məsuliyyətsizlikdir. Mən deyərdim ki, bu İran dövləti üçün həmişə Azərbaycana qarşı xarakterik olub, xüsusən də elə Paris Sülh Konfransında 1918-20-ci illər bu dövrü də diqqətə alsaq, o dövrdə İranın Azərbaycanın müstəqilliyinin tanınmaması istiqamətində fəaliyyəti yaddan çıxarılmamalı. Ona ki, qaldı ki, deyək ki, xüsusən də Azərbaycanın qarşı İranın bugünkü sərgilədiyi fikirlər, xüsusən də siyonist deməli güyə qruplarının Azərbaycanda olması ilə bağlı fikirlər tamamilə əsassızdır. Və biz ona diqqət çəkək ki, Türklərin qurduğu tarixdə ilk dövlət Şumer dövləti olub. Şumer dövlətinin süqutunda Akkad dövləti, yəni Yahudilərin qurduğu dövlət böyük rol oynayıb və o zaman hələ Farslar Akkadların müttəfiqi olublar. Və onun şərəfinə də o dövrdə, Farsların şərəfinə də pul da bıraxmışdılar həmin dövrdə. O ki, qaldı deyək ki, yaxın vaxtları tarixinə də diqqət etsək, İran-İraq müharibəsində, deməli, İsrailin 350-dən artıq zabiti İran ordusuna kömək eləyib, İranın yanında olub. Yəni, o dövrdə baş vermiş hadisələri bizi yaddan çıxartmamalıyıq. Yəni, sadəcə olaraq İranın boyun siyonist fikirləri ifadə etməsində məqsəd, əsli mətləbdən Azərbaycanın müstəqilləşməsi, Azərbaycan dövlət quruculuğunun yeni bir mərhələyə qədəm qoyması və Azərbaycanın Türkiyə ilə olan strateji ittifaqına qarşı o qısqanclıqla bağlıdır. Və bunu da biz başa düşürük, bunu region dövlətləri də başa düşür. Təsəvvür edin ki, Azərbaycan dövləti özünün yurisdiksiyasını həyata keçirir, gömrük xidmətin təmin edir, sərhəd xidmətin təmin edir, başqa bir dövlət sənin əleyhində çıxışlarda bulunur. Bunun nə ad qoymaq olar? Bunun heç bir beynəlxalq hüquq əsası yoxdur. Bu, başqa bir dövlətin daxili işlərinə qarışmaqdır. Bu, beynəlxalq hüquq normalarının kobud formada pozulmasıdır. Ona görə hesab edirəm ki, Azərbaycan Respublikasının dövlət başçısı, Azərbaycan Respublikasının prezidenti daha doğrusu, bu məsələnin həllində öz mövqeyini çox ciddi qoyub. Yəni, onun beynəlxalq hüquqi mövqeyi burada əsaslıdır və tamamilə Azərbaycan dövlətinin bu İran-Azərbaycan belə deyək qarşı durulmasında Azərbaycanın xeyrinə ortaya çıxmasına səbəb olacaq. Əfsər müəllim, beynəlxalq hüquqa bələd olan bir şəxs kimi İranın bu əsassız ittihamı, yəni ki, İsrailin Azərbaycanda mövqe qurmasıyla bağlı Azərbaycan hansı addımlar ata bilər? Ümumiyyətlə, hansı addımlar atmalıdır ki, bu İran özünün
hüquqi şəkildə cavabını alsın. Ümumiyyətlə belə deyək də, beynəlxalq hüquqda dövlətlərin sərhədlərinin toxunulmazlığı var, ərazi bütövlüyü prinsipi var. Hər bir dövlət də istədiyi dövlətlə əməkdaşlıq etmək haqqına malikdir. Və Azərbaycan Respublikasının konstitusiyanın 10-cu maddəsində yazılır ki, Azərbaycan Respublikası digər dövlətlərlə münasibətlərin beynəlxalq hüququn hamılıqda tanınmış prinsiplər əsasında qurur. Demək ki, Azərbaycan Respublikasının istənilən dövlətlə əməkdaşlıq etmək haqqı var. Bu yalnız bir halda məhdudlaşdıra bilər. Əgər BM-nin Birləşmiş Millətlərin Təhlükəsizlik Şurasının bir qətnaməsi varsa, hansısa dövlətlə əməkdaşlıq etməyincə bu olmaz. Amma belə bir fakt yoxdur. Ona görə Azərbaycan Respublikası istənilən dövlətlə istənilən səviyyədə əməkdaşlıq etmək haqqına malikdir. O cümlədən hərbi, iqtisadi, digər sferalarda. Və İranın bu gün Azərbaycana qarşı elə bir bəhanələr uydurması heç bir beynəlxalq hüquq əsasına malik deyil. Əfsər xan, yəqin ki, məlumatınız var. İranın ali dini lideri Xamneyinin Azərbaycan üzrə nümayəndəsi Ocaq Necatın Bakıda fəaliyyət göstərdiyi ofis bağlandı. Doğrudur, bu ofisin bağlanmasını yoluxma ilə əlaqələndirirlər ki, bu Hüseyniyyə məscidində yoluxma sayı artdığına görə bağlanılıb. Amma ümumilikdə siz də bilirsiniz ki, İran Azərbaycanda bir təriqət məzhəb təbliğat aparır. Məscidlərdə müvafiq dini qurumlarda, idarələrdə bu işləri həyata keçirir. Ümumiyyətlə, İranın bu təbliğatının qarşısı bir ciddi şəkildə alınmasına ehtiyac var ki, bunun Azərbaycanda bir təmizlənmə prosesi gedir. Təşəkkür edirəm, çox tutarlı bir sualdır. Ümumiyyətlə bilirsiniz ki, bizim qanunvericiliyimizə görə dini fəaliyyət belə deyək də siyasi deməli hakimiyyətdən ayrıdır. Bu dini qurumların tədris müəssisələrində və digər deməli bu yönümlü yerlərdə fəaliyyət göstərməsi qadağandır. Və nəzərə alsaq ki, İran dini teokratik bir sistemdə olan ölkədir. Və onun qurumlarının Azərbaycanda siyasi fəaliyyətini həyata keçirməsi də bu yenə də qanuna zidd bir fəaliyyətdir. Ona görə də Azərbaycan Respublikası hökuməti gec də olsa bu ifadə etdiyiniz şəxsin deməli ofisinin bağlanmasını çox düzgün etdi və yəni bu həyata keçirilməli idi, çoxdan həyata keçirilməli idi. Nəzərə alsaq ki, İran İslam Respublikası Azərbaycan Respublikasında təriqətlər istiqamətində fəaliyyət həyata keçirir. Bu da belə deyək, daxildə sosial, etnik ixtişaşların, münaqişələrin belə deyək, genişləndirilməsinə zəmin hazırlayır. Tamamilə Azərbaycan cəmiyyətinə qarşı hesablanmış bir tədbir idi. Yəni o qrupların bu fəaliyyətinin həyata keçirilməsi Azərbaycanda və Azərbaycan Respublikası hökuməti çox doğru olaraq deməli bu qurumları ləğv edir, bağlayır və hesab edirəm ki, dövlət təhlükəsizlik xidməti orqanları da ümumiyyətlə o agentura sistemi var Azərbaycanda müəyyən. Müxtəlif adlar altında o qruplar fəaliyyət göstərir. Bunların hamısının fəaliyyəti yoxlanmalıdır. Diplomatik toxunulmazlığı olanlara qarşı daha belə deyək, beynəlxalq hüquq çərçivəsində tədbirlər görünməlidir. Amma o toxunulmazlığı olmayan şəxslərin məsuliyyətə cəlb olunması məsələsi təmin olunmalıdır. Əfsər müəllim, yəqin bu barədə də məlumatınız var ki, Tehran artıq Naxçıvana hərbi təsisat funksiyasını yerinə yetirən Azərbaycan təyyarələrinin uçuşuna qadağa qoyub, bugündən etibarən bu təyyarələrin uçuşu Ermənistan ərazisi üzərindən hava məkanından həyata keçirilir. Artıq demək olar ki, İran tam düşmən mövqeyini ortaya qoyur. Naxçıvana təyyarələrin uçuşuna da qadağa qoyur. Bu halda bu İranla diplomatik münasibətləri necə tənzimləməli olacaq? Artıq münasibətlər çox gərgin səviyyədədir. Deməli, ümumiyyətlə, beynəlxalq mülki aviasiya təşkilatı var. Azərbaycandan Naxçıvana, Azərbaycan ərazisinə uçuşların dayandırılması ilə bağlı, İran tərəfindən hava məkanının qapatılması ilə bağlı Azərbaycan Respublikası bu beynəlxalq təşkilata da müraciət edə bilər. Yəni, bu bir mexanizmdir. İkinci bir tərəfdən, İranın Azərbaycana qarşı belə bir qeyri, daha doğrusu buna deyərdim artıq düşmən münasibətdir. Belə bir münasibətə qarşı da Azərbaycan yenə də strateji müttəfiqləri ilə bağlı, yəni onların əməkdaşlığı da daha geniş tədbirlər həyata keçirmək imkanına malikdir. Yəni faktiki olaraq Azərbaycan Respublikasının burada itirəcəyi bir şey yoxdur. Yəni başqa dövlətlərin ərazisindən həmin o uçuşları təmin edəcək. Amma İranla bağlı artıq Azərbaycan daha ciddi tədbirlər görmək deməli məcburiyyətində qalacaq. Son olaraq, Əfsər müəllim, Ermənistan üzərindən bu uçuşların həyata keçirilməsi artıq o deməkdir ki, prezidentin də Cəbrayıldə qeyd etdiyi kimi dörtlü format mövcuddur. Yəni, bunu söyləmək olar mı sizcə? Mən hesab edirəm ki, artıq burada fikir o
fikrə qayıdım ki, yəni belə daha doğrusu ifadə edeyim ki, o dörtlü formatı daha geniş formatda Azərbaycan Respublikası prezidenti ilə birlikdə Türkiyə Cumhuriyyətinin prezidenti Hürməti Rəcəb Tayyib Erdoğan da ifadə etmişdi, o daha geniş tərkibdə. Amma göründüyü kimi İran burada özün görə bilmədiyi üçün və Azərbaycanı müstəqil bir dövlət kimi görə bilmədiyi üçün o formatdan kənarda qalacaq və yəqin ki, son o Soçi görüşündə ki, deməli, Rusiya prezidenti ilə Türkiyə prezidentinin görüşmələrində də bunun müəyyən çalarları var ki, yəqin ki, yəni yaxın vaxtlarda o dediyiniz fikirlər realizə olunacaq. Bir şey də diqqətinizi çatdırım, Əfsər müəllim. Bugün yayılan məlumata görə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov, İran Xarici İşlər Naziri Əmir Hüseyn Abdullahyanı təcili Moskvaya səfərə çağırıb, İran Xarici İşlər Naziri də artıq Moskvaya səfərə yola düşüb. Hesab etmək olarmı ki, bu təcili çağırış İran-Azərbaycan arasında gərginləşən münasibətlərə görədir ki, Moskva burada bir vasitəçilik rolu oynamaq istəyir, münasibətləri yumuşatmaq istəyir. Təşəkkür edirəm sualınıza görə. Ümumiyyətlə, Rusiya həmişə münasibətin biraz gərginləşib ondan istifadə etməsində maraqlıdır. Bu həmişə belə olub, indi də belədir. Və nəzərə almaq lazımdır ki, İran müəyyən mənada həm də Rusiyanı qıcıqlandırdı bu proseslərdə. Xüsusən də məlum olduğu kimi Ermənistan KMT-nin üzvü olduğu halda Ermənistanın sərhədinin belə deyək, ərazi bütövlüyünün bizim qırmızı cizgimiz elan olunmasını ifadə etmələri başa düşülən deyildi. Yəni xüsusən də İran belə hesab etdi ki, əgər Zəngəzur dəhlizi açılarsa, burada Türkiyə İran Gürcüstan deməli, tendensiyası daha yüksək mövqeyə qazanacaq və burada istədiyi bir qədər irəli getsin. Və bu da heç şübhəsiz ki, Rusiyanın maraqlarına uyğun deyil. Yəni, Rusiya bir sürü bölgədə Ermənistana tamamilə nəzarət edir və İranın bu Rusiyanı sıxışdırıb bölgəyə girməsi əslində Rusiyanın da maraqlarına uyğun deyildi. Yəni, Rusiya istəmir buradakı hakim mövqeyin kiminəsində paylaşsın. Onsuz da burada Türkiyə öz artıq mövqeyin qoyub. Və üstəlik, İranın da bölgəyə girməsi, İranın iqtisadi maraqlarının təmin olunması, Rusiyanın iqtisadi maraqlarının sıxışdırılması bu Rusiya üçün də arzu olunan bir hal deyildi. Ona görə də hesab edirəm ki, Rusiya ola bilsin qismən məsələnin daha da dramatikləşdirilməsini istəyəcək, amma İranın Ermənistanla bağlı münasibətlərin o qədər istiləşməsini istəmir. Çox sağ olun, Əfsər müəllim, təşəkkür edirəm. Sağ olun.